Hə, gəl Kərbəla, gəl. Allah bərəkət versin. Çox qəşəng. Təsəvvür elə həyətdə qapının ağzı üzümlə qardaş dolu, meyvələrlə dolu. Sənə 2 mərtəbə ev təqdim edirəm. Bax belə ürəyin istəyən. Evin yanına da düşməyə yeri. Sonra canım sənə desin, bax qardaşım burada istilik sistemi, yəni kombi təchizatın falan, korobkası falan hamısı yerində. Evimiz 4 otaqdır. Paket kupça, üzr istəyirəm, üzümə görə göz haqqınızı halal eləyin. Paket kupça 4 otaq. Hamam sanuzel 2 dənə. Keçir indi evlə sizi tanış eləyə-eləyə o şey haqqında məlumat verdim. Birinci hamam sanuzelimiz aşağıda daxil olan kimi. Göstərdim sizə. Gördüyün Kərbəlayı, gəl. Aşağıda birinci mərtəbədə gözəl qardaşım. Bax, birinci mərtəbədə belə bir zalımız var. Evimiz yerləşir Masazırda, Şok marketin düz arxasında. Yolla məsafəsi yəni 40-50 metr olar. Olar elə bir 100 metr, lap belə. Qrubu götürürəm 100 metr. Kuxnamız, yəni mətbəximiz, mətbəx mebelimiz falan yerində qalacaq. O heç zaten bəllidir. Bura bizim mətbəximiz, geniş də mətbəxdir. Əziz analarımız, əziz bacılarımız, sizlər üçün gözəl mətbəximiz. Daxil oluruq, indi qalxırıq yuxarı, ikinci mərtəbəyə. Deməli, Kərbəla, sən nə edeyim? Evimizdə bir dənə arxaya və bir dənə onu çək zəhmət olmasa. Bir dənə bunu çək. Mona Lisa deyir ki, Mr. B məndən hörmətli güyədir. Evimiz çox səliqəlidir, yəni biraz belə dedə, yer yığış bir balaca azdır, yer yığış olunacaq. Yuxarı qalxan kimi bizi qardaşım var, səliqəli bir də hamam sanuzel qarşılayır. Yuxarı hamam sanuzel səliqəsi öz yerində, gəl bir dənə bax, uşaq otağıdır. Uşaq otağından kateqorik sistemdən istifadə olunmuyor bu otaqda. Yəqin ki, uşaq otağının bəllidir olmağı. Yuxarıda belə bir dənə yataq otağımız var. Ümumilikdə yataq otağıdır bura. Gəldin. Bura bizim yataq otağımız. Gəl. Bir dənə də Kərbəla. Yataq otağımız geniş, burada var. Həqiqətən də Quran-ı Kərimi vallahi qurban. Hər evdə Allah bu Quran-ı Kərimi açıb oxumağı hər bir kəsə qismət eləsin. Hər evə də. Biz sənə bir dənə də qiymət deyəcəm. 2 mərtəbə 4 otaq. Qiymət. Gəl şey bunu həyatda danışaq, üzüm yeyək. Əsas məsələyə, qardaş, bax, evimiz 2 mərtəbə. Bax, həyətinə maşın girir, bağımız, bağçamız hamısı yerli yerində. Üzüm yeyə sənə bir dənə qiymət deyəcəm. Bax, belə qiymət ürəyin istəyən. Allah verdiyi nemətlərdən dadmaq hər kəsə qismət olsun, inşallah ki, qismət olur. Qiymətə bax cəmi, paket kupça, Şok marketin düz arxasında 100-150 metr məsafədə, qardaş, 2 mərtəbə, 4 otaq, 2 hamam sanuzel, paket kupça. Qiymət isə cəmi 86 min manat. Allah alana da, satana da xeyir eləsin.